Xəbər verdiyimiz kimi, xalq artisti Arif Quliyevlə vida mərasimi yaşadığı evin həyətində keçirilir. Ölkə TV xəbər verir ki, özünü aktyorun bacısı kimi təqdim edən Zərifə adlı xanım onunla bağlı bunları deyib. Qardaşı ölənlər bilər nə dərtir çəkirəm. Yeni danışmışdı, deyirdi yanıma gəlmə. Özüm səni görməyə gələcəm. Arif xəstəxanaya yerləşdirilən gündən oğlu çörəyi yemir. Arif özün yetimxanada böyümüşdün. Niyə balalarını, nəvələrini yetim qoydun? Oğlu Fərid öləndən onun gülləri solmuşdu. Qeyd edək ki, Arif Quliyev koronavirus infeksiyasına yoluxmuşdu. Aktyor bir neçə gündür xəstəxanada müalicə alırdı. 80-ci illərin məşhur Çovqan verilişinin yaradıcısı və aparıcısı Fərhad Abdullayev vəfat edib. Məşhur jurnalist uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Televiziya sahəsində bir çox yeniliklərə imza atan Fərhad Abdullayev Çovqan verilişi ilə yanaşı, İdman Həftəsi, İdman və Sport qəzetlərində də işləyib. Allah rəhmət eləsin.